Dərisinin daha baxımlı və gözəl olması üçün hansı kosmetoloji prosedurlar önəmlidir? Süni gellər və dolğular bugün göz oxşuyur, sabah fəsad verə bilərmi? İynəli estetik prosedurlar barədə bilmədiklərimiz. Üz prosedurunu icra etmək üçün pasiyentin orqanizmini bilmək vacibdirmi? Hamilə, süt verən qadınlar kosmetoloji prosedurlar həyata keçirə bilərmi? Bioloji Təbabət İnteqrativ Malicə Mərkəzindən bu sualları cavablandırmaq üçün həkim-kosmetoloq Leyla Məmmədova gələcək. Bəli, studiyamızın qonağı əgər Leyla Məmmədovadırsa, demək ki, biz sağlam gözəllik haqqında söhbət aparacağıq. Xoş gəlibsiz, doktor. Xoş gəldik. Hər zaman siz gələsiniz. Çox sağ olun. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metrostansiyasının yaxınlığında. Bu klinikanın Masalı, Göyçək və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050, 055 və 070-də də yığa bilərsiniz. İndi isə keçək qonağımızın təqdimatına. Leyla Məmmədova 2003-cü ildə Azərbaycan Tibb Universitetinin Tibbi Biologiya Fakültəsini bitirmiş fizioterapevt ixtisası almışdı. 2009-cu ildən 2018-ci ilə qədər Bioloji Təbabət Klinikasında həkim-fizioterapevt, reabilitoloq vəzifəsində çalışıb. 2019-cu ildən ölkə daxili və xarici ixtisaslaşma kursları keçərək həkim-kosmetoloq ixtisası alıb. Türkiyənin İstanbul, Ankara, İzmir şəhərlərində konferanslara, seminarlara qatılıb, kadavra təlimində iştirak edib. Biotənzimləyici müalicə üsulları üzrə kurslar keçib və sertifikatlar alıb. Hal-hazırda Bioloji Təbabət Klinikasında həkim-kosmetoloq vəzifəsində çalışır. Öz sahəsi üzrə pasient məmuniyyəti qazanmış bir həkimdir. Doktor, günümüzdə çox trenddir kosmetoloji prosedurlar. Sosial mediada həddən artıq çox kosmetologiya bağlı səhifələr var. Amma paralel olaraq da nə qədər çox bu xidmətlərin sayı artırsa, o qədər də çox şikayətlər bəzən görürük. Xüsusən də burun nekrozlarına rast gəlirik, dodaq nekrozlarına rast gəlirik, çənə nekrozlarına rast gəlirik. Elə gün yoxdur ki, biz sosial mediada hansısa bir səhifəni açaq və orada hansısa bir şikayəti görməyək. Niyə bu şikayətləri görürük, doktor? Nə üçün belə zərərli kosmetoloji prosedurlar da var? İlk öncə izləyicilərimizi salamlayıram. Bəli, doğrudur, tam sizdən razıyam. Son zamanlar kosmetoloji prosedurlara tələbat artıb, xüsusən də xanımlar arasında. Ona görə də şəhərimizdə estetik mərkəzlər, gözəllik salonlarının sayı artıb, çünki tələbat var. Və burada peşəkar, yəni bunu çox, yəni necə, qeyri-peşəkar da bəzən, yəni kosmetoloji prosedurlardan istifadə edirlər. Bunlar da bəzi ağırlaşmalara səbəb olur. Mən dəfələrlə deyirəm ki, yəni bir həkim olaraq vicdanlı olmaq lazımdır. Hansı preparatdan istifadə ediriksə, onu ən azından düşünməliyik ki, bunun tərkibi nədən ibarətdir və bunun həmin pasiyentə nə dərəcədə ziyan verə bilər. Dolğu da olsa, biorevitalizasiya da olsa, ümumiyyətlə, bütün kosmetoloji prosedurlar. Bəzən mənə pasiyentlər yüz tutur ki, doktor, sizdə niyə endirimlər olmur? Bu səhifədə 50% endirim var, o səhifədə 40% endirim var. Mən onlara onu cavab verirəm ki, mən təbii preparatlardan istifadə edirəm. Yəni, tərkibi ancaq bioloji preparatlardan istifadə edirəm. Yəni, orqanizmə ziyan vurmayan, zərər verməyən preparatlar. Və bəzən deyirlər ki, niyə siz də indirim eləyin? Deyirəm ki, mən rahatam. Mən rahat şəkildə, dolğu da istifadə edəndə, yəni digər prosedurlarda istifadə edəndə evə gedirəm, artıq telefonumu söndürə də bilərəm. Çünki rahatam ki, mənim pasiyentimdə heç bir problem olmayacaq. Ancaq mən tərkibi zərərli, ziyanlı prosedurlardan istifadə edim və gözüm telefonda qalsın ki, amandır pasiyentimdə hansı hal baş verə bilər. Bəli. Yəni, buna görə mən heç vaxt riskə getmirəm. Pasiyentlərim çox gözəl bilirlər. Əllərini alırlar, hansısa dolğunu, hansısa preparatı gətirirlər. Bundan vura bilərsiniz. Tərkibini oxuyuram. Əgər mənə tanış bir preparat Bəli. Deyilsə, yəni onun hansı markadır, Bəli. Hansı tərkibində hansı maddə var, baxıram, o zərərlidirsə, qətiyyən istifadə etmirəm.
Çünki doktor, bəzən hətta plastik cərrahlar belə deyirlər ki, bizə belə plastik cərrahlara burun nekrozu ilə müraciət edənlər olur. Məlum olur ki, dolğunu yanlış istifadə ediblər. Nəyə görə kosmetoloji prosedurları həyata keçirən şəxsin mütləq ali tip təhsili olmalıdır? Bəli, doğrudur. Bax, mənə 2 gün öncə bir nəfər pasiyent zəng vurmuşdu ki, doktor, mən estetik əməliyyat etdirməliyəm burnumda. Ancaq estetik cərraha yaxınlaşdım, o dedi ki, əvvəl get orada olan dolğunu çıxartdır, daha sonra mənə müraciət et. Mən söylədim ki, əslində o cərrahın işidir onu çıxartmaq. Dedi, yox, doktor, süni dolğu deyil. Əslində təbii dolğudur, ancaq onu düzgün vurmayıblar, düzgün nahiyyə vurmayıblar. Yəni, üz nahiyyəmizdə bizim bu hissədən gəlir, tam alnımızdan, burnumuzdan, buradan düşürük, tam aşağı doğru bu hissələrimiz ən yəni ehtiyatlı olacağımız bir nöqtələrdir. Yəni burada olmazları bilməliyik. Orada dolğunu elə vura bilərik ki, orada damar tıxanıqlığı verə bilər və bu da artıq hətta körlüğa kimi gətirib çıxarır. Yəni mən pasiyentlərimə dəfələrlə deyirəm, hansı nahiyələrə etmək olmaz. Ən azından özünüz məlumatlı olun ki, o nahiyələr etmək olmaz. Burnun forması nə olursa olsun, estetik cərraha müraciət edin. Ancaq dolğu ilə o burnu tam düzəldərək, yəni dolğu ya ehtiyac olmayan yerlərə, dolğunun olmaz deyildiyi bir yerlərə dolğu etmək olmaz. Və bəzən bizim hətta verilişimizə görə mənimlə əlaqə saxlayırlar ki, sağlam səhət verilişinə gəlmək istəyirik, kosmetoloquq. Soruşuram ki, tibb universitetini bitiribsiniz, deyir, xeyir, sertifikatım var. Soruşuram, bəs o sertifikatı necə əldə etdin? Deyir, bir həftəlik 10 günü kursa gedib hansısa başqa bir tanımış kosmetoloqun əlinə baxıb öyrənmişəm. Yəni, əziz tamaşaçılar, bu insan həyatıdır. Sonda nekroz nə deməkdir? Çürümə. Bəli. Bizə elə fotolar göstərirlər, yaxud göndərirlər ki, baxın, Könül xanım, mən dəhşətə gəlirəm, burnun ucu yoxdur, çürüyüb. Və ən pisi odur ki, həmin savadsız, tip təhsili olmayan kosmetoloq görür ki, artıq nekroz var, onu da özü müalicə etməyə çalışır ki, üstü açılmasın, belə də örtbastır olsun. Təbii ki, müalicə eləyə bilmədiyinə görə vəziyyət daha da ağırlaşır. Bilirsiniz, Könül xanım, mən niyə bioloji prosedurlara üstünlük verirəm, niyə ona önəm verirəm, pasiyentlərim də bilir. Bioloji prosedurlar, yəni, orqanizmə zərər vermir. Hətta inandırım sizi, göz ətrafı qırışlara, bioloji prosedurlardan istifadə etdikdə görmə yaxşılaşır. Yəni, orada qidalanır gözümüzün ətrafında olan qırışlara vururuq o iğnələri, qamiyopatik preparatları. Artıq orada qidalanma baş verir, görmə yaxşılaşmağa başlayır. Sonra, məsələn, boyun osteoxondrozlarında, boyunda bəzən lipoma kimi müəyyən o adətən peşə problemi də ola bilir. Bəli. Salonda işləyən xanımlarda, daha çox oturaq işlə olanda artıq bu vəziyyətdə dayanırlar. Boyunda müəyyən bir hündürlük əmələ gəlir, bəli, lipoma formasında. Orada qan dolaşım pozulur, mikrosirkulyasiya pozulur. Hətta qamiyopatik bioloji preparatları, üzüm müəyyən nahiyyəsinə ki, istifadə edirəm. Pasiyent dedikdə ki, orada bir narahatçılığım var, orada tətbiq edirəm. İnanırsınız, o qədər razı qalırlar ki, yəni bu bioloji prosedurların, preparatların möcüzəsinə inanmamaq olmaz. Gəlin, yəni, elə başlayaq, ondan birindən, biri haqqında danışaq. Ən çox hansını tövsiyə edirsiniz adətən? Ən çox yenə də dəriyə baxmaq lazımdır, yaşa baxmaq lazımdır, yaşı nəzərə almaq lazımdır. Məsələn, ümumiyyətlə, orqanizmdə gialuron turşusunun miqdarı, kollagenin miqdarı dərimizdə 20 yaşdan sonra ildə 1,5% azalır. Kollagen də nədir? Dərimizi nəmləndirən, nəmləndirir. Birləşdirici toxumanın 80%-ini kollagen təşkil edir. Kollagen təkcə dərimizdə deyil, bütün oynaqda, qığırdaq toxumamızda kollagen vardır. Görürsünüz, cavan insanların dərisi necə nəmlidir, necə hamardır, ancaq müəyyən yaş ötdükcə artıq orqanizmdə mikrosirkulyasiya pozulur, kollagenin miqdarı azalır, başlayır dəridə sallanmalar, dərinin turqorunun rəngi artıq tutqun olmağa başlayır. Və bu orqanizmdə yaşla əlaqədar müəyyən toksinlərin təsirindən də dəridə bu rəngin boğulması baş verir. Yəni, inteqrativ tip həkimi olaraq biz orqanizmi, ümumiyyətlə, xəstəni
bir orqanizm kimi, xəstəlik yox, xəstənin özünü müalicə edirik. İlk öncə sual verilir ki, onda başqa nə problemlər var, yanaşı nə xəstəliklər var. Onu nəzərə aldıqdan sonra, əgər ehtiyac varsa da, yanaşı həkimlərinə, yanaşı ixtisas həkimlərinə. Nəyə görə doktor? Biz adətən belə veriliş hazırlayanda tamaşaçılarımız bəzən soruşurlar ki, misal üçün də həkim kosmetoloqdur, niyə yanaşı xəstəliklər haqqında da danışır? Nəyə görə? Niyə yanaşı? Çünki həkimik. Əgər mən, tutaq ki, bir misal çəkim sizə, pasiyent müraciət edib aknelərlə bağlı. Ya ki, demodok problemi gənə xəstəliyinlə bağlı üzündə deməli, səpkilər var, sızanaqlar var, irinli yaralar var. Əgər mən bunun etiopatogenezini müəyyən etmirəmsə, etiopatogenezini aydınlaşdırmıramsa, bunun altında yatan səbəb nədir? Onda mən onu necə müalicə edə bilərəm? Düzdür, ona görə bəziləri müalicə alır-alır, başqa yerlərdən söhbət gedir, başqa kosmetoloqlardan nəticə əldə edə bilmirlər, doktor. Bəli, və o yenidən yaranır. Bəli. Mən hər hansı bir kosmetoloji prosedura etsəm, düzdür, o bir aylıq keçə bilər, ancaq yenidən yaranacaq. Yəni, onu dermatoloqla bir arada müalicə edirik. Birinci, o gənə problemini yaradan səbəb nədir? İmmunitetin aşağı düşməsi. İndi onu o mövzudan keçdim bu mövzuya. Yəni bu hal-hazırda cavanlarımız arasında, gənclərimiz arasında çox yayılan bir problemdir. İmmunitet aşağı düşür. Ümumiyyətlə yer kürəsində olan insanların dərisinin 90%-ni gənə təşkil edir. Ancaq gənə özünə əlverişli mühitə düşəndə çoxalır. Onlar sanki dərimizin bir sanitarıdır. Dərdə olan pi vəzlərinin ifraz etdiyi müəyyən bir artıq maddələri, ölü toxumaları təmizləyir dərimizdə. Ancaq immunitet aşağı düşdükdə artıq onlar tük folikullarından dərimizin dərin qatlarına keçir və orada iltihab törədir. Əgər mən bunu araşdırmasam, düzdür, mikroskop altında araşdırırıq ki, bu hansı problemdir? Aknedir mi, sızanaqdır mı, yoxsa gənə problemidir? Və bunu çalışırıq ki, kökündən həll edək, çözək, dermatoloqla bir arada, daha sonra isə tam bu problemi aradan qaldırandan sonra gənənin yaratdığı çapıqları, izləri qamiyopatik preparatlarla, inyeksiyon prosedurlarla müalicə edək. Bəli, indi gördünüz nəyə görə, əziz tamaşaçılar, əgər bir kosmetoloqa müraciət edirsinizsə, mütləq yanaşı xəstəliklərin də müalicəsi ilə məşğul olmaq lazımdır. Çünki çox belə hallarla qarşılaşırıq. Deyək ki, tamaşaçılar yazır ki, mən başqa bir yerə getdim, orada bir hər hansı bir kosmetoloji prosedur oldu, ilk günlər çox yaxşıydı. Bir neçə həftə sonra yenidən eyni şikayətlər yaranır. Niyə yaranır? Çünki kökündə yatan səbəb qalır. Bəli. O səbəb qaldığı müddətcə də sadəcə belə deyək də, üzdən kosmetik bir dəyişiklik etmək olur. Mən istərdim ki, həyata keçirdiniz başqa kosmetoloji prosedurlar haqqında da məlumat verərdiniz. Sonra mən qeyd etmək istəyirəm. Ən çox mən bunu bugün qeyd etmək istəyərdim. PRP plazma terapiya. Bəli. Yəni, mən pasiyentlərə daim deyirəm, müraciət edirəm ki, çalışın klinika şəraitində plazma terapiyanı icra etdirin. Hansısa bir saç salonunda yox? Bəli, bəli. Orada hər hansı bir infeksiya yoluxa bilərsiniz, hər hansı bir virusdan natəmizlik nəticəsində ola bilər. Tam yəni mənim qarşıma çıxıbdı elə bir pasiyent ki, mən plazma terapiya deyəndə pasiyent o qədər belə içində olan öfkə ilə, belə əsəblə ki, mən o prosedurun adını çəkməyin. Mən sual verdim, niyə? Dedi, onu mən vurdurmuşam bir salonda. Yəni, o mənə çox pis təsir etdi. Mən ona izah elədim. Yəni ki, birinci plazma terapiyada birinci analiz verdirmək lazımdır. Yəni, həkim olaraq qanın ümumi analizini verdirmək lazımdır. Və burada baxmaq lazımdır. Əgər trombositopeniya varsa da, trombositlərin miqdarı qanda aşağıdırsa, biz o həmin pasiyentə necə plazma terapiya edə bilərik? Qətiyyən olmaz. Çünki bizdə orada əsas trombositlərdir, boy faktorudur. Yəni, insanı yeni hüceyrə yaradan dəridə, bizə lazım olan plazma terapiyanı həyata keçirən onun miqdarı azdırsa və ya pasiyentdə B, C gepatit varsa da, hər hansı virus infeksiya keçiribsə də, biz viruslu
plazmanı necə pasiyentə tətbiq edə bilərik? Çünki bir çox salonlarda ümumiyyətlə heç soruşmurlar pasiyentdən hansısa bir virusun var mı, infeksiyan var mı, yox mu? Nə pasiyentin özünün xəbəri olmur, nə kosmetologun xəbəri olmur. Vuranda nə baş verir doktor? Vuranda, yəni bunun ziyanı var ki, heç bir xeyri yoxdur. Ona görə də xeyrini görmürlər. Bəzən deyirlər ki, mən 5 prosedur, 6 prosedur plazma terapiya etdim. Heç bir effekti yoxdur. Ancaq inandırım sizə, yəni mənim videolarım da var, şəkillərim də var. Hətta anında proseduru icra edirsən, öncə və sonra rəsim çəkirsən, anında belə bir fərqlilik, dərinin turquoru, elastikliyi yaxşılaşır, dərinin rəngi açılır. Yəni ki, belə gözəl effekt verir, gözəl təsir göstərir. Ona görə həmişə belə marifləndirici verilişlərə üstünlük vermək lazımdır ki, pasiyentlərimiz məlumatlansınlar ki, onlar plazma terapiya prosedurunu icra edərkən nələri birinci hansı analizlərdən keçməlidirlər və o analizlərdən keçəndən sonra o proseduru etmək olar mı, olmaz mı? Bir də doktor, hamilələr süd verən qadınlara da tətbiq etmək olar mı? Mən bunu çox sual verirlər. Mən deyərdim ki, hamiləliyin ilk 2-3 ayında ümumiyyətlə heç bir proseduru icra etmək məsləhət deyil. Ümumiyyətlə, yəni icra etmirəm. Bəs süd verən qadınlar? Yəni, istifadə etdiyimiz preparatlar əslində qamiopatik preparatlardır. Yəni, ziyan verən preparatlar deyil. Ancaq yəni mən özüm şəxsi istifadə etmirəm. Doktor, bəs neçə yaşından başlamaq lazımdır? Bəzən həkim kosmetoloqlar şikayət edirlər ki, 50-55 yaşında gəlir, onda da gərək deyək ki, sənə bir maşının pulu lazımdır. Bunun vaxtında gəl ki, bəli, xərcə də az çıxsın. Tam razıyam. Neçə yaşından başlamaq lazımdır? Bilirsiniz, yenə də bu dəridən asılıdır. İnsanın özünün genetik bir genetik faktor da burada öz rolunu oynayır. Məsələn, insan var ki, gəlir, yaşını, xanımdan yaş soruşmazlar, ancaq mən məcburam, soruşmalıyam. Yaşını soruşanda birdən deyir ki, mənim 30 yaşım var. İnandırım sizə, mən həmin insana 40-45 yaş verərəm. İndi burada biraz ailə vəziyyəti də önəmlidir, digər sosial problemlər önəmlidir, o da doğrudur. Bəzən pasiyent gəlir, 50 yaşı var, ancaq o qədər baxımlıdır. Yəni, mən demirəm, yəni tez-tez kosmetoloji prosedurları icra edin. Ən azından xanım özünə baxmalıdır, vaxtaşırı gözəllik mərkəzlərinə getməlidir. Saçının baxımı, üzünün baxımı, müəyyən bir nəmləndirici kremlərdən istifadə etməlidir. Artıq güzgünün qarşısında görürsə də, öz simasında müəyyən bir problemləri görən kimi, kosmetoloqa müraciət etsə, daha tez nəticə alar. Qırışları dərinləşdirdikdən sonra artıq üzündə, simasında o qədər orqanizmdə toksinlərin miqdarı artıb ki, artıq rəngində bir boğulma olur. Ancaq gəlir ki, birinci prosedurdan sonra nəticə alsın. Yəni, mən izah edirəm ki, yəni siz gec müraciət etmişsiniz. Yəni, bu biraz vaxt aparacaq, ancaq nəticəmiz olacaq inşallah. Amma bəzən sosial mediada belə anonslara da rast gəlirik. Cəmi 2 prosedura 10 il gəncləşmək, nə bilim 3 prosedura 5 il gəncləşmək. Siz belə anonsla vermirsiniz hər anda. Qətiyyən, qətiyyən. Və baxın, bunu deyirlər və arxasında da dayanmaq mümkün deyildir. Təbii ki, 3 prosedura heç kəsi 10 il gəncləşdirmək mümkün deyil. Amma buna inanan insanlar olur, doktor. İnanırlar, gedirlər və istədikləri nəticəni də əldə etmirlər. O zaman gəlin belə deyək, sizin tətbiq etdiyiniz prosedurlarla, əgər vaxtında gələrsə pasiyent, nə qədər gəncləşmək əldə etmək mümkündür, yaxud nə qədər o gəncliyi saxlaya bilər ən azın? Yəni, istifadə etdiyimiz prosedurlar müəyyən ardıcıllıqla, müəyyən vaxt ərzində, planlı şəkildə olarsa da bizim prosedurlar da yəni 5-10 yaş gəncləşmə olur. Doğrudan, amma yəni, sağlam gəncləşmə olur, bəli. Ümumiyyətlə, dərimiz belə bir şeydir ki, simamız orqanizmimizin daxili mühitindən xəbər verir. Əgər bizim hər hansı bir daxili orqanlarımızda problem varsa da, bizim simamız heç vaxt gözəl ola bilməz. Simamızda bir bəli, buyurun. Bir boğulma, rəngində bir dərimizdə bir sallanma, artıq onunla özünü göstərəcək simamızda. Əgər daxili mühitimiz, daxili aləmimiz sağlamdırsa, əlbəttə ki, simamız gözəl, gənc görünəcək.
Bir de doktor, mən bilirəm ki, bioloji təbabət integrativ müalicə mərkəzində bədəni toksinlərdən azad etmək üçün də drenaj kimi müxtəlif deməli üsullardan istifadə edirlər. Deyək ki, bir adam əgər gedər və bu prosedurdan keçər, üzündə də nəticəni görmək mümkündürmü? Bilirsiniz, mən verilişlərimizdə danışmışam azonoterapiya haqqında. Azonoterapiya nədir? Onun ikili təsir göstərir. Həm onu daxildən, vena daxilinə yerdilir azon, həm də ki, xaricdən üzümüzə, dekorte, əllərimizə müəyyən bir şprislərlə papulalar şəklində dərimizə yerdirik. Həm daxildən, həm xaricdən öz təsirini göstərir. İnanın ki, bəzən pasiyentə xaricdən prosedur etmirəm üzünə. Vena daxili azon yerdirdikdən sonra belə, o prosedurdan sonra belə artıq simasında bir canlanma, simasının rəngində bir açılma hiss olunur. Bir də ki, qamiyopatik preparatlardan istifadə etdikdə də, yəni onların öz təsiri də mezat şəklində, biorevitalizasiya şəklində, yəni onlar da öz təsirini göstərir. Bizdə deməli, yüksək dozalı vitamin C, alman istehsalı olan vitamin C preparatı daha çox vena daxilinə yerdirik. Bu da deməli, dərimizdə olan kollagen sintezini artırır. O yəni zaman bunu, biz bunu deyə bilərikmi, doktor? Əgər daxilimizdə bir problem varsa, bir qaraciyər problemimiz varsa, mədə bağırsaq problemimiz varsa, üzümüzə dünyanın ən yaxşı prosedurlarını etsək də yenə istədiyimiz nəticəni əldə edə bilmərik? Nəticə ala bilərik, müvəqqəti nəticə. Yəni ki, bu nəticə bir ilmi özünü saxlasın, yəni bu belə deyil, müvəqqəti nəticə. Üzə tətbiq etdiyiniz azon haqqında ətraflı məlumat verərdiniz. Bu nəyə faydalıdır? Misal üçün, qırışa mı faydalıdır, ləkəyə mi faydalıdır? Aha. Hansı problemlərə daha çox faydalıdır? Aha. Bunu da demək istəyərdim ki, məsələn, meşədə yağışdan sonra siz təsəvvür eləyin ki, bir gəzintiyə çıxmışıq. Azonun təsirindən insanda necə bir gümrahlıq yaranır, insanın doğrudan da həyat eşqi oyanır, belə insan bir rəngi ruhu açılır. Rəngi, bəli, özünü çox gözəl hiss edir, hətta o havada gəzişəndə. Siz təsəvvür edin, biz bu azonu, azon nədən ibarətdir? Atomat oksigen, oksigen molekulu. Deməli, azonun oksidləşdirici təsiri oksigenindən daha yüksəkdir. Və buna görə də dəriyə necə təsir göstərir? Birinci, dərinin rəngini açır. Niyə açır? Çünki dərini orqanizmi toksinlərdən təmizləyir. Toksinlərdən də təmizləndikcə dərinin rəngində bir işıltı, bir rəngində açılma baş verir. Bəs məsamələrə də faydası var mı? Bəli, məsamələrə, qırışlara öz faydasını göstərir. Yəni, bir sözlə dərini oksigenləşdirir, oksigenlə zənginləşdirir, qidalandırır, mikrosirkulyasiyanı yaxşılaşdırır. Yəni, mən azondan çox ağız dolusu, yəni rahat bir şəkildə, yəni güvənərək danışıram, yəni pasiyentlərimdə bilir. Heç bir əks təsiri də yoxdur. Heç bir əks təsiri yoxdur. Ümumiyyətlə, istifadə etdiyimiz prosedurların heç bir əks təsiri yoxdur. Çox rahat şəkildə tətbiq edirəm və rahat şəkildə də pasiyentdən zəng gözləmirəm ki, nəsə bir ağırlaşma baş verə bilər və pasiyent zəng vurar ki, doktor, niyə bundan sonra belə bir yəni problem baş verdi? Bir də mən verilişlərimizdə qeyd etməmişdim, peelinglər barədə qısa bir məlumat vermək istəyərdim. Bəli. Deməli, peelinglərin iki növü var, kimyəvi peelinglər, mexaniki peelinglər. Bilmirəm, indi sujetimizdə var mı? Bizdə yəni, istifadə etdiyimiz peeling, kimyəvi peelingdən yəni, bioloji təbabət həkimi olaraq istifadə etmirik. Çünki, o hansı peelingdir? Kimyəvi peelinglər hazır şəkildə olur və onu, yəni, bilirsiniz, o 20-30% dərini yandırır. Ancaq hardasa 70-80% isə dəridən sorulur və bu hepatotoksik, nefrotoksik təsirini göstərir. Yəni, qaraciyərə, böyrəyə yəni, ziyan vura bilər. Ona görə kimyəvi peelinglərdən istifadə etmirik. Mexaniki peelinglərdən, yəni bizdə almaz ucluqlu mikrodermabraziya aparatımız var. Hansı ki, bu dəridə olan ölü hüceyrələri
təmizləyir. Necə maraqlıdır doktor? Bəli, dəriyə ziyan vermədən, zərər vermədən, orada heç bir yəni çapıqdan, yanmadan söhbət gedə bilməz. Doktor, baxın, kimyəvi pilingi hamı bilir, çoxumuz bilirik. Bu necədir? Üzə bir kimyəvi bir məhlul vurulur, dərinin müəyyən təbəqəsini yandırır, sonra yanıq şəkildə soyulur, yeni dəri gəlir. Biz bunu belə başa düşürük. Aha. Sizin etdiyiniz prosedurda da dəri yenə soyulur, belə başa düşürük. Dəri soyulur, ancaq bilirsiniz, yanmış şəkildə yox. Almaz uculuqlu aparatdır, yalnız şəkildə soyulmur. Dərinin müəyyən təbəqəsi, ölü hüceyrələrini dərinin təmizləyirik və orada mikrosirkulyasiyanı. Çox maraqlıdır, görmək istəyərdik. Bəli, bəli. Bilmirəm, indi sujetlərimizdə, indi gələn dəfə inşallah mən mütləq o sujetlərimizi. Çünki ilk dəfə eşidirik belə bir prosedur. Bəli, mən baxdım verilişlərimizə ki, bu haqda heç məlumat verməmişəm, dedim, indi danışardım, tamaşaçılarımıza da maraqlı olardı. Deməli, ölü hüceyrələrini dərinin təmizləyirik. Bu prosedur həftədə bir dəfə, 5-7 dəfə icra olunur və əsasən payız, qış, yaz aylarında icra olunur. Və burada mikrosirkulyasiyanı, qan dolaşımı yaxşılaşdırdıqdan sonra, ölü hüceyrələr təmizlədikdən sonra istifadə etdiyimiz plazmaterapiya, mezoterapiya dəridə anında effekt verir, anında özünü göstərir. Artıq yəni dərimizdə ölü hüceyrələr yoxdur. Bu ləkələrin də yəqin daha da solğunlaşmasına səbəb olar. Bəli, bəli, ləkələrin də solğunlaşmaq səbəb olur, solğunlaşır və istifadə etdiyimiz mezoterapiya ilə də ləkələrimiz daha da aradan qalxır. Nə qədər əslində müasir, yaxşı avadanlıqlar var, imkanlar var ki, mütləq bunlardan istifadə etmək lazımdır. Bu prosedur çox diqqətimi cəlb etdi, doktor. Gələn verilişdə mütləq xahiş edirəm, gətirək. Çünki biz kimyəvi pilingi hamımız bilirik, amma qeyd etdiyiniz yeni bir üsuldur, insanlara maraqlı gəlir. Doktor, belə başa düşdük ki, siz həmin alətlə eynən necə kimyəvi pilingdə dəri soyulur, dəri soyulması baş vermir, yanmadan bir qat dəri soyulur, deyil mi? Dəri soyulur, bəli. Ölü hüceyrələri təmizləyirik. Ancaq dəridə yanma baş vermir. Və kimyəvi pilinglərdə yəni 30% yanma olursa dəridə 70% sorulma olur. Bu da bizim böyrəklərimizə, yəni o 70% bədənə sorulur, bədənə sorulur və bəli, bu da böyrəklərimizə, qaraciyərimizə ziyan verir. Bütün halda yanma nəticəsində baş verən prosedur insanlara biraz qorxulu gəlir. Çünki bütün halda dəri yanır. Bilirsiniz, həm də ki, kimyəvi pilingi həkim idarə etmir. Göz ətrafına etmək olmaz. Ancaq bizim istifadə etdiyimiz mikrodermabraziya aparatında həkim özü idarə edir. Tam orada dərəcəsini, tam həkim özü idarə edir və göz ətrafına da istifadə etmək olar. Göz ətrafında olan, xırda qırışlarda olan dərini xırda və olan qırışları açır, dəridə olan ölü hüceyrələri təmizləyir. Doktor, çox maraqlıdır. Belə deyək də, kimyəvi pilingdə dəri yanır, soyulur. Bəs sizin tətbiq etdiyiniz prosedurda dəri nəyin hesabına dəyişir? Aparatın almaz ucluqlu dermabraziya aparatında ölü hüceyrələr üzərində olan, dəridə olan ölü hüceyrələri təmizləyirik. Çox maraqlıdır. Hər halda gözlə də görüləcək nəticəni bir neçə prosedur əldə etmək mümkündür. Bəli, hətta ikinci prosedurdan sonra belə artıq dərinin rəngi açılmağa başlayır. Necə gözəl. Doktor, artıq söhbətimizin bitməyinə 10 dəqiqə qalıb mən istəyərdim bioloji təbabət haqqında tamaşaçılarımıza məlumat verərdiniz. Bioloji təbabət nədir və digər təbabətdən hansı fərqi var? Bioloji təbabət digər müalicə metodlarından, bizim müalicə metodumuz ondan ibarətdir ki, biz bioloji preparatlarla müalicə edirik. Bioloji təbabət inteqrativ müalicə mərkəzində əsasən orqanizmə zərər verməyən, orqanizmə ziyan verməyən prosedurlardan istifadə olunur və xəstəliyi deyil, biz xəstəliyi müalicə edirik. Orqanizmə individual yanaşılır və bütün digər problemlər də varsa da, təkcə kosmetoloji yox, bəli, digər orqanlarda nəsə bir problem varsa da bir komanda halında, bir ekip halında orqanizmi müalicə edirik. Deyək ki, hər hansı bir şikayətlə sizə bir pasient müraciət edəndə hazırda bir gördüyümüz cədvəldəki hansı üsullara daha çox üstünlük verirsiniz? Məsələn, bizdə qaranlıq sahəli mikroskop var. Bəli. Məsələn, pasient müraciət edibsə də hər hansı bir səpkilərlə, hər hansı bir problemlə, yəni ilk öncə yəni həmin ixtisas həkimindən bir yanına göndərirəm. Yəni, o izah edir ki, bunun daxili orqanlarında nə problemlər var, nədir, nə problemdir.
yəni onunla yanaşı. Sonra orada azonoterapiya var. Azonoterapiyanı mən izah etdim. Mən kosmetoloji proseduru icra edirəm. Orada olan digər ixtisas həkimləri isə vena daxilinə azonu yerdirlər. Daha sonra əgər daxili orqanlarında problem varsa, abdominal orqanlarda, mədə bağırsaq sistemi problemi varsa da, mədə bağırsaq həkimi, yəni ki, yanaşı, komanda halında çalışırıq ki, biz orqanizmi tamlıqla müalicə edək və xəstə yenidən o problemlə bizə dönüş etməsin. Bu əslində yəni, bir komanda işidir, deyilmi? Deyək ki, pasiyent sizə hər hansı bir üzlə bağlı problemlə müraciət edir. Söhbət zamanı siz biləndə ki, pasiyentin yanaşı olaraq başqa problemləri var. Misal üçün, ya bir gastroenteroloqa yönəldirsiniz? Ya ginekoloji bir problem varsa da, bəli, ginekoloqa yönəldirik. Yəni ki, oradakı artıq problemi çözəndən sonra mən özümə aid olan hissəni müalicə edirəm. Paralel olaraq müalicə edirsiniz. Bəli. Bəs başqa hansı prosedurlarda tətbiq edirsiniz, doktor? Mezoterapiya, məsələn, mezoterapiya, bir də bizim özəlliyimiz nədən ibarətdir? İnteqrativ müalicə mərkəzi olaraq. Deməli, bizdə kosmetoloji prosedurlarda əsas istifadə etdiyimiz deməli, nöqtələr bioloji aktiv nöqtələrdir. Deməli, akupunktur nöqtələr, yəni bioloji aktiv nöqtələr. Bioloji aktiv nöqtələrdə iki cür bizdə proses gedir. Birinci, iğnə batırma, refleksoterapiya. İkinci, dərman yeridirik, farmakopunktura. Həmin nöqtələrə də dərman yeridirik. Bəli, farmakopunktura. Və burada nəzərə almaq lazımdır, məsələn, dər altıdırmı, dər içidirmi, yəni, hansı proseduru icra edirsən, məsələn, elə prosedur varsa da, mən əgər papulalarla icra edirəmsə, məsələn, orada dərinin rənginin açılmağından başqa bir nəticə almayacağım. Gərək baxmaq lazımdır, hansı problemdir və burada hansı proseduru icra etmək lazımdır. Biorevitalizasiya, azonoterapiya, yəni, xanımlar daha çox bio kimi tanıyırlar onu, qısaldırmış adını qeyd edirlər. İstərdim bu prosedur haqqında da məlumat verərdiniz, doktor. O məhlulun tərkibi hansı maddələrdən ibarətdir? Deməli, adından da göründüyü kimi bio, deməli, bio revitalizasiya. Burada bio revitalizasiya, vita həyat deməkdir. Deməli, burada orqanizma sanki bu prosedurla biz yeni həyat veririk, canlandırırıq. Biorevitalizasiyanın tərkibi gialuron turşusuna zəngindir. Gialuron turşusunu biz deməli dərimizə tətbiq edirik. Burada birinci kollagen sintezini artırırıq. Dərimizi nəmləndiririk. Çünki gialuron turşusu özündə su molekulunu birləşdirir və burada dərinin turqorunu bərpa edir, nəmliyini bərpa edir, dəri sallanmasının qarşısını alır və ona görə də xanımlarımız bu proseduru çox sevirlər. Adətən də 30-35 yaşdan sonra tətbiq etdikdə daha gözəl nəticə alırıq. Göz altına da tətbiq etmək olurmu, doktor? Bəli. Tətbiq etmək olur. Nə qədər müddətdən bir yenilənməlidir, nə qədər müddətdən bir tətbiq etmək lazımdır? Deməli, həftədə bir dəfə, ya 10 gündə bir dəfə 2-3 prosedur etmək olar. Bu nə qədər müddətə yetərlidir? Bir il ərzində bir il ərzində tam simamızın gözəlliyini qoruyub saxlayır. Doktor, qeyd etdiniz söhbətin əvvəlində ki, bəzən pasientlər özləri əllərində gətirirlər ki, bunu istifadə et, yaxud onu istifadə et. Hər halda sizin istifadə etdiyiniz bütün belə markalar hamısı keyfiyyətli, güvənilən bir markalar olur, deyilmi? Bəli. Yəni, özünüz araşdırıb alırsınız, seçirsiniz. Bəli, araşdırıb alıram, yəni seçirəm, baxıram tərkibinə ki, artıq burada kimyəvi heç bir preparat yoxdur. Onların birinin digərindən nə fərqi olur? Bəli, o bio üçün istifadə etdiyiniz belə deyək ki, məhlulların birini digərinə nə fərq olur? Bilirsiniz, bizim istifadə etdiyimiz preparatlar kiçik molekullu preparatlardır. Yəni, kiçik molekullu preparatlar orqanizmdən düzgün şəkildə sorulur və orqanizmə zərər vermir. Ancaq böyük molekullu preparatlar orada düyün şəklində qala bilər, tam sorulmaya bilər. Mütləq onu nəzərə alıram. Bir də bizə xanımlarımız gözaltı işıq dolğusu ilə bağlı da soruşurlar. Doktor, bəzən hətta oftalmoloqlar verilişimizdə qeyd edirlər ki, kifayət qədər təhlükəli, riskli bir prosedurdur. Ömürlük pasiyenti kör edə bilər. Gözaltı işıq dolğusuna münasibətiniz necədir? Gözaltı işıq dolğusunu icra edirəm, ancaq lazimi nöqtəyə. Yəni, orada yəni, onun olmaz nöqtələri var, ora olmaz. Ona görə nə qədər pasiyent, yəni bəzən pasiyentin gözaltı anatomik çuxurdadır.
Yəni tam çuxurdadır, burada çox boşluq var. Yəni pasiyent birincisi həkim deyil, anlamır onun dərinliyini. Pasiyent desə ki, mən gözümü daha da qabarıq istəyirəm, axı onun anatomik forması odur, gözünün quruluşu elədir. Yəni mən icra etmirəm, yəni normal bir şəkildə göz altı işıq dolğusu hansı nöqtəyə olarsa da o nöqtəyə icra edirəm. Yəni müəyyən qədər gözün altının qaralığın qarşısı alınır, çökəkliyin qarşısı alınır, ancaq daha anatomik quruluşu mən dəyişə bilmərəm. Amma bəzən pasiyentlər hər cür möcüzəni gözləyirlər kosmetoloqdan. Məncə elə peşəkar kosmetoloqun fərqi budur ki, pasiyentin nə istəməyindən asılı olmayaraq nə olarsa onu icra edir. Bilirsiniz, gərək pasiyent yəni proseduru icra edəndən sonra olan nəticəni pasiyentə düzgün izah edəsən. Yəni ki, pasiyent baxsın ki, yəni bu prosedurdan sonra nələr ola bilər, nələr olmaz. Əgər mən desəm ki, belə olacaq, 20 yaş cavanlaşacaqsan, anında gözləntisi də elə olur da pasiyentin. Bəli, anında 10 yaş cavanlaşacaqsan, əlbəttə mən yalan danışmış olaram. Bir də botoksla bağlı çox belə anormal fotolara rast gəlirik. Bəzən qaşda asimetri olur, bəzən gözdə asimetri olur, qaşın bir hündürdə biri aşağıda olur. Bilmirəm, belə hallarla siz də qarşılaşırsınızmı, doktor? Botoksun belə zərərli təsirlərini də biz görə bilirik. Düzdür, adətən qeyd edirlər ki, bu cəmi 2 aya, 3 aya, 4 aya, 6 aya keçib gedəcəkdir. Qalıcı bir xəsarət buraxmır. Amma gəlin nəzər alaq ki, lap 3 ay olsun. O cür asimetrik şəkildə heç kəs gəzib dolaşmaq istəməz. Bu haqda istəyərdim fikirlərinizi öyrənək. Bilirsiniz, mən verilişlərimizdə dəfələrlə qeyd etmişəm. İnteqrativ müalicə mərkəzi olaraq, bioloji təbabət həkimi olaraq biz orqanizmə zərər verən prosedurları icra etmirəm. Yəni, botoks da bildiyimiz kimi toksindir. Yəni, bildiyimiz bir zəhərdir aslında. Bəli, bəli. Bəzən inandırım sizi, pasiyentlər bunu bilmirlər. Mən sual verirəm, bilirsiniz botoks nədir? Üzümə belə baxırlar ki, doktor, vitamin deyil. Mən izah edirəm, deyirlər, ilk dəfədir bizə işləyirik ki, botoks siz deyirsiniz, toksindir. Və biz əgər orqanizmimizi toksinlərdən təmizləyiriksə, bu prosedurlar olaraq, indi bizim biz toksinlərdən təmizləməyə çalışırıq orqanizmi. Mən necə o toksindən istifadə edə bilərəm? Özüm zəhərdən istifadə edəyim. Və bəli, müraciət edirlər, ümumiyyətlə, mimik qırışlar, mən insanı təbii olaraq sevirəm. Təbii olaraq insan danışanda, xüsusən də xanımlar mimika ilə yeganə bir canlılara məxsus bir mimikadır ki, o insana məxsusdur. Canlılardan insana məxsusdur ki, danışanda bir qaşın hərəkət edir, göz ətrafın. Ancaq siz təsəvvür edin, botoks olunan insan danışır, mən başa düşmürəm onun üzündə hansı mimikalar var. Əsəbləşibmi, hirslənib, heç də başa düşmürəm. Bəli, bəli, artıq onun mimikaları çalışmır və danışanda adama çox qəribə, sanki üz donub. Bəli. O insan danışır, ancaq siması donubdur. Çox qəribə olur. Bəli. Ancaq sizə deyim ki, botoks effekti verən preparatlarımız var ki, mimikanı itirmədən, yəni qırışları açır. Bəli, demək ki, hər problemin çarəsi bioloji təbabət inteqrativ müalicə mərkəzində var. Bəli. Həm cavan qalırıq, həm gözəlləşirik. Ən əsası isə orqanizmizə heç bir zərər dəymir. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız bioloji təbabət inteqrativ müalicə mərkəzinin həkimi, kosmetoloq Leyla Məmmədova idi. Efirimiz isə xəbərlərlə davam edəcək.